Hoş gördük sizler, hürmetli izleyiciler. Sizleri Ordubad rayonundan TV kanalından salamlayıram. Bugün hayatımızda arılarla işleyirik. Yağışlardan sonra hava açılıb, çok günəşli havadır. Arıya bakmak için çok elverişlidir. Arılar da havanın gözelliğinden istifadə edib, çıxıblar bal axtarışındadırlar. Ondan başka arımızda beçə verib, çok yerde oğul deyirlər, Ordubadda köhrə, bizim kətdə. Beçə, bəzən beçə deyəndə izləyicilər elə bilir ki, toyuq beçəsidir. Ona görə səhv də tuturlar. Beçəmiz tez ayrılıb, gəlib çıxıb armud ağacına. Ayhan da bugün mənə kömək eləyəcək. Yaxşıdır ki, alçağa düşüb. İlk beçələr alçaq ağaçlara düşürlər. Havalar istindikcə onlar da hündürə qalxır. Onları tutub yendirmək də çox çətin olur. Elə elə olub ki, allatmışdım, beçəni itirmişəm, uçub gediblər. Beçə ağaçda dursun, biz əsasən yeşik hazırlayaq, ramka. Beçəyər deyilən bir alət var, onu sazlayıb gətirməliyik. Gedək onları düzəldək, gələk tutaq. Yeşikimiz artıq hazırdır. Arıların arasında boş bir yeşik yerləşdirmişik. Ayhancə qaldır pərdəni. Keç o bir tərəf, arxadan gittim. Yeşiyimiz 4 kiloluq yeşikdir. Dağdan ballat sayılır. Üstünə 2-ci mərtəbə də qoymaq olur. 3 dənə tərsivə qoymuşuq. Ancaq tərsivə keçən arıların işlədiyi tərsivədir. Sıfırdan başına qoymadım ki, hələ təbiətdə o qədər də bal ehtiyatı yoxdur. İşləməyəcəklər, asılıb qalacaqlar, didib dağıdacaqlar. 3 tərtibə bəsdir, yerkən çıxan beçələr elə də böyük olmur. Pərdəni ört gün vurub əritməsin, gedək o bir işləri davam elətdirək. Beçəni tutmaq üçün lazım olan aləti Ayhan gətirdi. Söz şivindən toxunub, rəhmətli Şərmi valisini toxuyub. Həmişə işlətdikcə yada salıb rəhmət verirəm. İşlədib qutadandan sonra ağzından çıxadıb padvalda bir köşəyə qoyuram. Ayhan, indi gəlsən çək, mən onu necə ağaca geydirmək lazımdır. O işləri görüm, gedək beçəmizi tutmaq. Lazer silahına oxşuyursun. Gəl. Səbət ağaca geydirmək lazımdır. Ağaca elə istiqamət seçim ki, əlimdə qurulmasın. Arxa tərəfini özüm düzətmişəm. Səbət əlüçün kirvəmindir. Geydiricik bu taxtıya. Burada bir deşik var. Ora bir şey taxmalıyıq ki, dursun, getmirsə. Biraz sıxışdırır o tərəfə. Bizə bu işdə atviyorkada köməkləyir. Deməli, biraz da soğurmaq lazım. İndi oldu bizim beçərimiz saz. Necədir? Ağlı. Gedək, indi beçərimizi tutaq. Sən pavuz elə, gedək, beçər tutanda çəkərsin. Görürsən Ayhan? Ağa, görürüm. Əlbəyəmi gətirmədən, ancaq eyli yox. Sakit olacaq. İndi. Geçen salırıq səbətin içinə, yavaşca şərtləyir. Gördün? Biraz yazılmaz sonra uzağın yavaş şərtləyir. Başda alım, həmzə şərtin əzin. Görürsən, ormanı sor. Mənə də sanca bilər. Tam damında ayrım, ekrana görəmmürüm. Əsas kraliçə arıdır. O yığışsa səbətə, o bir arılar onun dalında gedəcəklər. Elə olur ki, bir neçə kraliçə olur. Birini tutursan, dalanı qalır. Digər arılar da yığışır onun başına. Elə beçəni
5-6 dəfə yalan qatılma olur. Ancaq ilk beytə adətən köhnə ana ilə çıxır. Bir dənə ana olmalıdır. Neçə dəqiqə yığışa bilər? 1-2 dəqiqə. Elə olur ki, sanatlarla yığır. Səbətə aparıb bizdə sıfırıq yeşiyə yaxşı şirəli illərdə 2-3 günə şanı da qaldırır başlayır işləməyə, anamaya qanır qolu yorulsa, belə ağzı qoya bilərsən özləri yığırsın mənim qolum masada indi yoruldu sən iş görmüş Yavaş gələcəm, arxasını da gələrsən, ancaq istəsən burada da seçə bilərsən. Kraliça görsənmi? Yox, görmürəm. Onsuz da o qədər arasından mən necə? Mən yavaş gedirəm yeşin yanına, sən seçə gələnməzsən, yıxılarsan. Havuz elə gəl. Orhan gəlir yeşin yanına. Yeşin pərdəsini çəkirik. Adətən yuvasını tutmalıyıq ki, təzə beçə qaçmasın. Yeşin içinə bax. Yeşin içinə yavaş-yavaş apar kameranı. Ağaçmışam ki, arını çırpanda kraliçanı görə bilib. Qorxmuşsun? Yox. Çırpandan sonra ağ pərdəni də örtürük üstünə. Bir qismi çıxıb gedəcək. Ancaq ana içərdə olsa, yuvasından təzdənən qayıdacaqlar yerinə. Yuvası açıqdır. Et bağlamıram. Qalanı ver, mən çəkirsiniz. Yaxşı. Ayhandan aldım kameranı, özüm çəkməyə başladım. Əslində, beçən Ayhan tutsaydı, mən daha yaxşı çəkərdim. Arıları yeşiyə sırpandan sonra yeşiyin divarlarına sırmaşırlar. Çox ana olanda başlayırlar onları axtarmağa. Analar bir-biri ilə savaşır, hansı zəif düşsə, iki sarılar onları yeşikdən çıxadır və yaxud boğub öldürür, bir dənəsini saxlayırlar. Mən görürəm. Hanı kraliçə? Ən ortada. Ayın görür, mən görə bilmirəm. Ən ortada görsəniz. Sərtifiyyə savaşmağa başladılar, sərtifələr bayaq qeyd elədim, biraz qaldırılıb, bunu rahat tutacaqlar. Hələ yeşi hər tərəfinə sırmaşdılar. Digər sərtifələrin üstünə getməsi üçün sərtifələri bu tərəfdən də qoyacaq. Onun üstünə gedəndən sonra götürüb yığacaq bir tərəfə. Mən əsasən sol tərəfə yığıram, bəzi arıçılar sağa yığır. Səmtdən asadı. Hələ ki, çox baxa bilməyəcəm. Kraliçəni də görmürəm. Ortada, ən ortada. Geçə bilər. Göstər, görürüm. Orada. Hə, kraliçə yerdədir. Ayhan görüb. Özdə yeni kraliçədir. Ağ parçanın üstündə. Ağı ona görə asıram ki, ağın üstündə tez görsənir. Ərməkli Qabir müəllim deyil eləyirdi. İlk beçən sırpırdı ağa. Köhnə anı olsa onu tutub yeşikdən çıxadırdı ki, Beçə çıxıb-çıxıbdı, barı cava ana qurmalaşsın. Sonca bir dənəsində görmüşdü. Bir neçə il davam edəsin. Bir dənə dişi görmüşdü. Çox olacaq, bir olmayacaq. Birini də görmüşdü. Sən arıları əlindən götürə bilərsən. Yaxşı, ayı. Kərtifəni yavaş sürüşdürmək lazımdır ki, əzə bilərsən. Bax, mən istəsəm arıları belə ovcunda götürərəm. Arqı vermiş. Heç mənə də dəyməzlər. Çünki məni tanıyırlar. Bir dəfə bütün beçəni belə ovcumda tutmuşdum. Bir dənə də kraliçə budur, ovcumda da. Ayhan, bax. Görürsən? Ha. Barmağımın üstündə. Səhərə qədər hamısını öldürüb bir dənəsini saxlayacaqlar. Qaçıb
getməmiş sırtım ki. Biri saçlandı. Saçmağın elə də qorxusu yoxdur, hələ sağlamlıqdır. Bir dənəsi də buradadır. Kraliçə çoxdur. Bax, bir dənəsi buradadır. Onu elə tutmaq lazımdır ki, peysərindən, qarından tut zədələmək olmaz. Yaxşı, bunlar qalsınlar. Ayhan, yeşiyimizin ağzını örtək. Desədən biraz da qaldı ağaçda. Çünki yeşiyin ağzını açıq saxladıq. Kedibində onu bir dərdə tutub gətirib vuracam yeşiyin üstünə. Kraliçə çox olduğuna görə gəlmir. Hamısı istəyir ki, gözləri arıya analıq eləsinlər, başçılıq eləsinlər. Bir dənə bak, yaxşısı da burada var. Əsasən kraliçələri seçmək lazımdır ki, yaxşı tox olsunlar. Sağ olun, hörmətli izləyicilər. Mən desyanın qalığını gətirim bunun yeşiyin üstünə. Sizlər də bu videonu zövqlə izləyin. Salamat qalın.